Təsəvvür edin, uşaqlarınızı restorana aparırsınız. Burada ilk öncə önəmli bir məsələ var ki, restorandakı təamların halal olduğuna əmin olmalıyıq. Toyuq ətini, mal ətini hardan əldə etdiklərini öyrənmək lazımdır. Sahibkar və ya administratorla bu məsələlərə nə qədər ciddi yanaşdıqları barəsində suallar verməliyik, məlumat almalıyıq. Hər məsələni aydınlaşdırmalı, ətraflı şəkildə məlumat almalıyıq. Beləcə bütün bu dəqiqləşdirmələrdən sonra uşağınızla restoranda əyləşmək qərarına gəlirsiniz. Oturub yemək yeyirsiniz və ofisantlar da sizə xidmət edirlər. Qaranlıq düşür və restoran qapanmaq üzrədir. Doydum, gəl getdik. Beləcə qalxıb gedirsiniz. Bəli, siz halal restoranda halal təamlar yediniz, amma bir çox şeyi yanlış etdiniz. Gecə gec saatlara kimi işləyən insanlar var, onların da getməli olduqları evi var. Siz sadəcə bir az vaxt ayıraraq, masanı təmizləyib, qabları kənara qoymaqla onların işlərini çox rahatlaşdıra bilərsiniz. Və həmçinin bu vəziyyətdən yararlanaraq, övladlarınıza, burada işləyənlərə beləcə kömək edək. Allahın ruzusunu bu şəkildə qazanırlar. Bizim burada oturmağa və yeməyə imkanımızın olmağı, onlardan daha üstünə layiq olmağımız mənasına gəlmir deyə bilərsiniz. Biz onlardan üstün insanlar deyilik. Onlar da evlərinə bu şəkildə ruzu aparırlar. Təbii ki, restorandakı işçilər sizin övladınızdan böyük olur və böyüklərə daim hörmət etməliyik. Onlara salam de və xidmətlərinə görə təşəkkür et və süfrəni yığışdırmaqlarına yardım et. Yeməyi də sona kimi bitir ki, israf olmasın. Bunlar insan əxlaqında mühüm məsələlərdir. Sizin insanlara xütbə verməyinizə ehtiyac yoxdur. Bu sadəcə əxlaqdır, ədəbdir. Və bunlar gözdən qaçırdığımız sadə şeylərdir. Kiminləsə danışdıqda onunla göz əlaqəsi qurun, insanlara vaxt ayırın və ya nəzakət göstərin. Təəssüf ki, insanlar kiminləsə danışarkən, hə, düzdür, nə deyirdin, şəklində ünsiyyət qururlar. Siz bu şəkildə onlara diqqətsiz və hörmətsizlik etmiş olursunuz. Bu valideyniniz də ola bilər, başqa bir kimsə də ola bilər. Biz insanlara onlar danışarkən diqqət vermirik. Bunlar ədəbin sadə məsələlərdir. Amma bunu edənlər, yəni əşyaları bir kənara qoyaraq, günündən vaxt ayırıb sizinlə söhbət edənlər, ah, artıq gedə bilərəm, deyənlərdən çox fərqlənirlər. Onlar bunu sözləri ilə və yaxud bədən dili ilə biruzə verirlər. Ancaq digərləri bunu etmir. Onlar sizə nəzakət göstərirlər. Bu, çox şeydən xəbər verir və bunun öz təsiri var. Bütün bunlar əslində bizim önəm vermədiyimiz, sadə, ancaq vacib məqamlardır. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.